أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا حبيب إله العالمين سيدنا ونبينا ومولانا أبو القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي الله bizi İmam Hüseyin Aleyhisselam'ın hakiki vefadar azadarlarından, davamçılarından karar versin inşallah. Kərbəla hadisəsinə nəzər salanda aydın şəkildə görsənir ki, həmin dövrdə məlum olan o idi ki, İmam Hüseyin Aleyhisselam təkcə onu ilə döyüşməyə hazır vəziyyətdə olan qoşunla üzbəüz deyildi. Bir dünya azğınlıq ilə İmam Hüseyin Aleyhisselam zülmət və zülm ilə mübarizəyə qalxmışdı. Görünən tərəf buydu ki, Həzrəti İmam Hüseyin Aleyhisselam və 72 nəfər tərəfdarı 30 minlik bir qoşunla üzbəüz dayanıb, bu qoşunla döyüşür, amma əsl həqiqətdə təkcə o qoşunla deyil, İmam Hüseyin əleyhissalam tamam zülmlə mübarizə aparırdı, üzdə dayanmışdı. Hərdən qəlbi imanla dolan insanlar dünyanın haqsızlığını, zülmünü görüb belə bir sual verirlər. O vaxt belə, bu dövrdə bu cür nə, bəs bu dünya nə vaxt düzələcək? Hər dövrün öz çətinlikləri, öz zülmkarları nə vaxt həqiqətən də insanların haqqı, ədaləti düzgün başa düşüb onun ətrafında birləşməyi ilə əvəz olunacaq? Bizim hadisəyə baxıb o hadisədən düşündüyümüz, bizi düşündürən bir sıra səbəblər var. Bir neçə gün ərzində o səbəblərin bəzilərinə toxunduq. Xüsusi zümrənin rəftarları, davranışları, verdiyi qərarlar və ümumi kütlənin də bu qərarların müqabilində rəftarları İmam Hüseyin Aleyhisselamın tək qalması ilə nəticələndi. Nəyə görə sual olunur ki, bu qədər namaz qılan müsəlman ola-ola vəziyyət belə idi? Nəyə görə müsəlmanların ərazi baxımından, əhali baxımından genişləndiyi, İslamın izzət tapıb çisəkləndiyi bir dövrdə, zahirən müsəlmanların sayının artdığı bir dönəmdə vəziyyət sonda bu cür nəticələndi. Peyğəmbərin gözünün nuru, Seyyid-i Şəbab-ı Əhləl Cənnə, Kərbəlada, Neynəva çölündə məzlumanə şəkildə tənha qaldı və sonda mübarək şəhadətə qovuşdu. Bir sıra tərəfdən yanaşıb bu məsələyə müxtəlif izahlar verirlər. Həqiqət bundan ibarət idi ki, insanlar bir cümlədə ifadə etsək, daha çox dünyəviləşmişdilər, daha çox dünya pərəst olmuşdular. İnsanın dünya pərəst olmağı, dünyəviləşməsi, dünyaya uyması onun axirəti yaddan çıxarmağı ilə nəticələnir. İnsanlar dinin özünü düzgün başa düşməmişdilər. Böyük əksəriyyət dini dünyalarına görə istəyirdilər. Dindar idilər, amma dünyalarına görə dindar idilər.
bilirdiler ki din olarak xüsusi imtiyazlar verir. Bir məmləkətdə hakim qanunlar İslamın qanunlarıdır. Burada müsəlmanların xüsusi imtiyazları var. Dindar olmaq dünyalarına faydalıdır. Ona görə də rahatlıqla dinə təslimiyyət göstərirdilər zahirən. Bu, İslamın, dinin özünün bir faciəsinə çevrilmişdi ki, dindar idilər öz dünyalarına görə. İnsan dünyasına görə bəzən görürsən namaz əhli olur. Bəzi insanlar evlatlarının salamatlığına görə, ruzularının çox olmasına görə, öz sağlamlıqlarına görə və daxillərində olan müəyyən nəyisə itirmək dünya nemətindən qorxunun müqabilində, nəyisə itirmək qorxusunun müqabilində ibadət əhli olurlar, zahirən ibadət yerinə yetirirlər, namaz qılıb oruç tutan olurlar. Bütün bunları öz dünyalarına görə həyata keçirdirlər. İnsan dinini dünyasına görə yaşayırsa, həm özünün faciəsidir, həm də dinin məzlumiyyətidir. Peyğəmbər salavatullah Məkkəni fəth etməyə gələndə dəstə-dəstə insanlar Peyğəmbərin gətirdiyi dini qəbul elədilər. Dəstə-dəstə dinə qoşuldular. İnsanlar Qur'an-ı Kerim buyurduğu kimi وَرَعَيْتَ النَّاسَ يَدْخُلُونَ فِي دِينِ اللّٰهِ اَفْوَاجَ Sevincli bir dəstə halında hamısının dinə daxil olduğundan xəbər verir. Fəth gerçəkləşmişdi. O cür nə ki, o sayda, məhdud sayda, böyük çətinliklərlə, məhrumiyyətlə, Əziz İslam Peyğəmbəri Məkkədən hicrət eləmişdi. Çoxları o zaman böyük bir ümitsizlik içərisində idilər. Və Peyğəmbərin çıxdığı şəhərə bir daha qayıdacağını ağıllarına belə gətirmirdilər. Üzərindən müəyyən bir müddət keçəndən sonra hicrətin 8-ci ilində Əziz İslam Peyğəmbəri əzəmətli bir tərəfdarları ilə, ordu ilə Məkkəni silahsız, sursatsız, döyüş olmadan fəth elədi. Və həmin dövrdə yerdə qalan tərəddüd eləyən təbəqələr hamısı dəstə-dəstə gəlib İslamı qəbul elədilər. وَرَعَيْتَ النَّاسَ يَدْخُلُونَ فِي دِينِ اللّٰهِ اَفْوَاجَ İnsanlar dəstə-dəstə dinə daxil oldular. Alimlər buyurur ki, çox təəssüflər olsun ki, onlar dinə daxil oldular, amma dinin həqiqətləri onların qəlbinə daxil olmadı. Dini düzgün başa düşmədilər. Zahirən İslamı qəbul elədilər. Təbii ki, zahiri qəbul olmanın müqabilində onlarla müsəlman kimi rəftar olundu. Təsəvvür eləyin o insanların içərisində Kərbəlada İmam Hüseyn əleyhissalamın qətlinə fərman verən Yezid kimi bir məlunun babası da var idi. Əbu Sufyan və timsalında olanlar, Muaviyyə və timsalında olanlar və s. və ilaxır. Zahirən vəziyyətin məqbul olduğunu, onların əleyhinə olduğunu, qeyri-məqbul olduğunu görüb, çıxış yolunu İslamı qəbul eləməkdə gördülər və insanların böyük əksəriyyəti dinə daxil oldu. Amma təəssüf ki, din onların qəlbinə daxil olmamışdı. Nəticədə illər keçdikcə İslam səltənət idarə etmə formasına keçdi və bunun nəticəsində müsəlmanların əvvəl də qeyd elədiyimiz kimi həyat tərzi dəyişdi. Aşura günündə İmam Hüseyn əleyhissalam bütün zülmətlə mübarizəyə qalxdı və eyni zamanda tək başına. Hətta Kərbəlada Aşura günündə Həzrət İmam Hüseyn əleyhissalam tək olsaydı belə yenə də öz missiyasını yerinə yetirəcəkdi. Çünki artıq din tamam təhrifə uğramaq ərəfəsində idi. İmam Hüseyn əleyhissalam Kərbəlada peyğəmbərlərin yolunu getdi. Bir dəfə bu mövzu ətrafında söhbət eləyəndə Allah tezliklə zindan qapısını açsın. Bizim əzizimiz Hacı Talib Ağırzadə belə bir cümlə işlətdi. Dedi, İmam Hüseyn əleyhissalam
bütün peyğəmbərlərin mübarizəsini bir cümləyə bənzətsək, İmam Hüseyn əleyhissalam həmin o cümlənin nöqtəsidir. Kərbəlada bütün peyğəmbərlərin keçdiyi məşəqqətli yolun hamısını öz üzərinə cəlb eləməyi bacardı İmam Hüseyn əleyhissalam və mübarizə məsələsində öz möhrünü vurdu, nöqtəsini qoydu. Ona görə də qeyd edir ki, mən öz əshabımdan üstün, öz sahabəmdən üstün sahabə tanımıram. Nə ondan əvvəlkilər, nə qiyamətə qədər olacaqlar. Bütün dünyəvi amillər onların əleyhinə çevrilmişdi. Bütün nüfuzlu şəxslər onların bu mübarizədən kənarlaşdırmağa çalışırdılar. Və aqibətin necə nəticələnəcəyini bilirdilər. Qeyd elədiyimiz kimi içərisində İslam alimləri, qari-i Qurandan, hafiz-i Quranlar, hakimlər, vəzirlər, vəlilər, bütün imtiyaz sahibləri hamısı üz döndərmişdi. Peyğəmbər gəlib bu ərəbləri cahiliyyət ənənəsindən çıxarıb, əxlaqi dəyərlərlə tanış eləyib, onlara dünya xalqları içərisində bir izzət vermişdi. Onların illərdir qəbilə şəklində yaşamağını bir dövlətdə birləşdirməyi bacarmışdı. Vəhşi xüsusiyyətlərinin tərk etməyə səbəb olmuşdu. Görünən bu idi ki, əksəriyyət zahirən qəbul eləmişdi İslamı. Bütün vasitələr Həzrət İmam Hüseynin əleyhinə idi. Və Kərbəlada zülmə qarşı dirənişin peyğəmbərlər nümunəsini ən ali şəkildə icra elədi İmam Hüseyn əleyhissalam. Zamanında cəddi Həzrəti İbrahim əleyhissalam yaşadığı Babil vilayətində bütxananı girib dağıdırdı ki, hadisə məşhurdur. Nəmrud, həmin dövrdə Nəmrudun zülmü insanları yormuşdu. O qədər insanları qorxudurdu, o qədər insanlarla vəhşicəsinə işgəncə ilə rəftar eləyirdi. İnsanlar onu tanrı kimi qəbul edirdilər. Öz qorxusunun müqabilində bunu yaratmağa müvəffəq olmuşdu. Birdən Həzrət İbrahim əleyhissalam orada zuhur eləyir. Həzrət İbrahim əleyhissalam başa düşdüyü mümkün imkanlardan istifadə edib Nəmrudun zülmünə qarşı mübarizəyə qalxır. Və görəndə ki, heç bir tərəfdar yoxdur, heç bir dəstək yoxdur, tək bu mübarizəni davam elətdirir ki, Qur'an-ı Kerim də buna işarə edir. İbrahimi bir millət kimi tanıtdırır. Bahar fəsli yaxınlaşanda Babil əhalisinin belə bir ənənəsi var idi. Şəhərdən kənara çıxardılar və baharın gəlişini bayramla, təntənə ilə qeyd edərdilər. Bu fürsətdən istifadə edir Həzrət İbrahim əleyhissalam, daxil olur məbədə, bütxanaya, bütün bütləri əlindəki balta ilə qırır və qayıdıb gələcək əhaliyə bir mövzu hazırlayır. Bütü də, baltanı da böyük bütün qucağına verir. Qayıdıb gəlirlər. Təbii ki, bu mənzərəni heç kim təsəvvür eləyə bilməz. Nəmrudun qorxusundan insanlar nəfəs almaqda belə çətinlik çəkirdilər. Onun zülmü ərşə çıxırdı, belə bir söz var. Gəlirlər, görürlər, bütxana dağılıb. Təbii ki, Həzrəti İbrahim əleyhissalamın elədiyi məlum idi. Orada müəyyən dialoqlar olur. Deyirlər, kim edib bunu? Deyir, baxın, balta kimin əlində çox edib. Baxırlar, balta həcmcə daha böyük hazırlanmış bütün əlindədir. Deyirlər, məgər bilmirsən ki, bu bütlər hərəkət eləmək qabiliyyətində döyür. Deyir, soruşun, onda danışsın, desin kim eləyib. Deyirlər, bilmirsən ki, o danışmaq qüdrətində döyür. Təbii ki, bütün bunlardan sonra insanları ayıldıb başa salmağa çalışırdı ki, öz əli üzlə düzətdiyi üz sizə tanrı ola bilməz, Rəbb ola bilməz. Uzun sözün xülasəsi Həzrət İbrahim əleyhissalamı göstəriş verirlər oda atmağa. Yəni
ilahi övliyalar, peyğəmbərlər, imamlar və onların ardıcılları yaşadıkları dövrdə nəyi düz bilirlərsə, Allahın iradəsindən qəbul edirlərsə, tövhid inancını və onun zəruri hüdudlarının müdafiəsini labid bilirlərsə, orada bir o qədər də tənhalıq və cəmə diqqət eləmirlər. İbrahim əleyhisselam da tək mübarizəyə qalxmışdı və onu oda atdılar. Təbii ki, Allah da onun tək mübarizəsini öz möcüzəsi ilə qiymətləndirdi. İstənilən peyğəmbərin, imamın, övliyanın mübarizəsi ixlasla olubsa əgər, Allah onu möcüzə ilə qiymətləndirib. Allahın onu qiymətləndirməsi möcüzə ilə olub. Qur'an-ı Kerim İbrahim əleyhissalamın oda atılandan sonraki mənzərəni, Allahın oda əmr etməsini bu cür buyurur. Qulna ya naru kuni bərdən və səlamən alə İbrahimə. Əmr etdiyi biz alova İbrahim əleyhissalam üçün salamatlıq və soyuqluq yeri olsun. Onu oradan mühafizə etdik. Çox ibrətlər var bu hadisələrin içərisində. Hazreti İbrahim əleyhissalamı oda atanda görürlər bir sərçə dimdiyində su gətirir alovu söndürməyə. Baxır, Hazreti İbrahim ona deyir, bəzi rəvayətlərdə sərçə deyirlər, bəzilərində arı deyirlər ki, bunların hər ikisinin olması mümkündür. Deyir, sən hara, bu alov hara, ki alovu o qədər böyük yandırmışdılar ki, Hazreti İbrahim'i mancanaqla attılar odun içinə. Və sən kiçiklikdə dimdüyündə gətirdiyin bir damcı su hara? Və maraqlı bir diyaloğu var Hazreti İbrahim'in, sərsənin verdiyi cavab budur ki, mən bilirəm ki, bu bir damcı su bu alovu söndürməz. Sadəcə öz səhvimi müəyyənləşdirirəm, öz yerimi göstərirəm. Öz yerimi göstərirəm ki, mən İbrahimiyəm və haqq tərəfdarıyam. Mən sənin Allahın rəsulu olduğu və haqq olduğu bilirəm və ona görə də öz yerimi göstərirəm. İmam Hüseyn əleyhissalam, əgər Həzrəti İbrahim Nəmruda qarşı mübarizə aparırdısa, İmam Hüseyn əleyhissalam Yezidin timsalında bütün zülmə qarşı mübarizə aparırdı. Həzrəti Peyğəmbər salavatullah da bu cür neydi? Digər peyğəmbərlərin də həyatında bu var. Və hətta bəzi açıqlamalarda bu cür nədir ki, peyğəmbərlərin mübarizəsi, haqq uğrunda mübarizəsi, istər Həzrəti İbrahim olsun, istər Həzrəti Nuh olsun, Həzrəti Musa əleyhissalamın Fironla mübarizəsi və s. və ilaxır. Onların hamısının mübarizəsində bir nöqtəyə qədər gedirdilər və həmin anda Allahın yardımını qəbul edirdilər. İmam Hüseyn əleyhissalam bütün peyğəmbərlərin çəkdiyi müsibəti tək çəkdi Kərbəlada və İndiyənə qədər mübarizə meydanında heç kəsin göstərə bilmədiyi aşiqlik nümunəsini göstərdi. Və ona görə də sonra İmam Səccad əleyhissalamdan rəvayətdir ki, Həzrəti İmam Hüseyn haqqında deyir, əsirlər yola çıxanda Kərbəla şəhidlərinin mübarək başı nizələrdə gedəndə atam Hüseynin başı nizədə Kəhf surəsini oxudu. Onların hamısının müsibətini yaşayıb əshab-ı kəfi də yad etmək Həzrəti İmam Hüseyn əleyhissalamın bir mübarizəsinin gözəlliyindən xəbər verir. Əziz İslam peyğəmbəri də Məkkədə olanda çox müsibətlərlə üzləşib. İndi bugün Aşuradan İmam Hüseyn əleyhissalamın rəftarından öyrənə biləcəyimiz daha bir nöqtəyə toxunmaq istəyirik. Peyğəmbər sallallahu Məkkədəki vəziyyəti çox təhlil olunası bir vəziyyətdir. Çox çətinliklə 3 il gizli təbliğat. Ondan sonra ətrafında olanların işgəncəyə məruz qalması, Məkkə müşriklərinin Peyğəmbərə qarşı müxtəlif addımlar atması və sonda Besətin 13-cü ilində Peyğəmbəri
öldürmeye belə qalxmaları ora qədər baş verənlərin son macerasıydı. Ki Peyğəmbər salavatullaha ilk olaraq əmisi Əbu Talibin himayəsində olduğu müddətdə artıq Peyğəmbərliyi gəlib və bu elan olunur Məkkədə. Məkkə müşrikləri onun tərəfdarlarının çoxalacağından narahat olurlar. Tərəfdarı çoxalar, bizim hakimiyyətə zərbə vurar. Bizim idarəçiliyimiz əlimizdən çıxar. Sərvətlərimiz əlimizdən çıxar. Kəbədən ziyarətə gələnlər eyni zamanda ticarət ilə məşğul olurdular və bu ticarətdən Məkkə müşrikləri külli miqdarda gəlir əldə edirdilər. Kəbə karvanların dayanacaq nöqtəsi idi. Ki Peyğəmbərin doğumundan qabaq Əbrəhə o Kəbəni dağıtmaq istəyində olub. Məqsədi də Yəmən ərazisində bir məbəd icra eləyib zəvvarların dayanma nöqtəsini ora köçürmək olub. Əsas məqsədi bundan ibarət olub ki, Qurani Kərim ona cavab verir. Ələm tərə keyfə fəal rabbəkə bi əshabil fil, ələm yəcəl keydəhum fi tədlil. Fil ordunun başında fil gəlirdi. Gördün mü, biz fil sahiblərinin başına onların aqibəti necə oldu? Ki o hadisədə işim yoxdur. Çox önəmli strateji bir yer idi Məkkə. Odur ki, əvvəl-əvvəl hədə qorxu gəldilər Peyğəmbərə. Bir müddət keçdi, gördülər, yox, bu hədə qorxu ilə əmələ gələn məsələ deyil. Gəldilər, başladılar Peyğəmbərlə danışığa getməyə. Əmisi Əbu Talibə dedilər ki, qardaşın oğluna denən nə istəyir? Məkkənin idarəçiliyində məqam istəyirsə ona verək, hakimiyyət istəyirsə ona verək, var dövlət istəyirsə onu da verməyə hazırıq. Hər nə istəyirsə o imtiyazları verək, amma bu mübarizəsindən dönsün. Qalxmasın bu mübarizəyə, bizim ənənəvi dinimizə sataşmasın. Deməsin ki, bu bütlər taxta parçasıdır. Bizim cahiliyyət adət ənənələrimizi, təbii ki, onlar onu cahiliyyət kimi qəbul eləmirdilər. Bu adət ənənəyə qarşı çıxmasın. Dediyi bu şeirlərlə Quranı nəzərdə tuturdular. İnsanları yolundan azdırıb bizə qarşı eləməsin. Pul istəyir, pul verək. Hakimiyyət istəyir, hakimiyyət verək. Eynən bu cür yanaşdılar Peyğəmbərə. Bu talib gəldi, dedi, mən bu sözləri deməkdən narahatam. Sən Allahın rəsulusan, çox narahatam. Sənə yaraşdırmıram bu təklifi, amma onlar belə deyirlər. Peyğəmbər tarixin ən qiymətli sözlərindən birini dedi. Dedi, bir əlimə günəşi versələr, bir əlimə ayı qoysalar, mən bu haqq mübarizəmdən geri dönən döyürəm. Bunun mənası buydu ki, nə günəş əl çatandı, nə ay əl çatandı. Yəni, nəinki bunların təklif elədikləri məhdud var dövlət, məhdud Məkkə idarəçiliyi, bütün dünyanın səltənətini, yerləri və göylərin səltənətini mənə versələr, mən bu haqq mübarizəmdən dönmərəm. Günəşlə ayı rəmzi olaraq belə ifadə edirdi. Və dönmədi də sona qədər mübarizə apardı, hicrət elədi. Peyğəmbərin üstünə o qədər gəldilər ki, onlarla müharibəyə qalxdı. Və sonda izzətlə İslamın bayrağın Məkkəyə sancmağı bacardı və Məkkəni fəth elədi. Həmin o Peyğəmbər idi ki, o Peyğəmbərə qarşı bu təbliğatı aparırdılar. O Peyğəmbər hicrət eləyəndən sonra gəldilər, onu ilə düşmənçilik eləyənlər ondan aman istədilər və İslamı qəbul elədilər. Və İslam cəmiyyətinin içərisində xalislərlə bərabər münafiqlər də oldu. Dünya pərəstlər də oldu və onların təsiri daha çox olmağa başladı get-gedə. Peyğəmbərə necə məqam, vəzifə, var dövlət təklif edirdilər, bu təklifi İmam Hüseyin ağaya elədilər. Dedilər, bir dənə beyət elə, sənə bir yer düzəldək, otur orada, Peyğəmbər əhli beytinin nümayəndəsisən, hal-hazırda səndən şərafətli insan yoxdur yer üzərində. Bu şəraiti yaradaq, insanlara əhkam dərsi keç, şəriət məsələlərini məsələn izah elə. İzzətin, hörmətin yerində cəmaat səndən sual soruşsun, vəzifə soruşsun, onlar üçün vəzifə müəyyənləşdir. İslamın, dinin ayinləri ilə tanış elə. Nə işin var bu xəlifə ilə, hakimiyyətlə, bunlarla işin olmasın. Beyyət elə otur, biz də sənə nə lazımsa dəstək eləyək. İmam Hüseyin əleyhissalam
babası kimi buna razı olmadı. Atası Ali Aleyhisselam kimi buna razı olmadı. Ali Aleyhisselam'a da bu təklif elədilər. Şura düzəldilib, üçüncü xəlifəni seçdilər Ərəfədə. Ali Aleyhisselam'a dedilər ki, biz hamımız sənə səs veririk. Sən ol bizim xəlifə, amma bir şərtimiz var. Qurana əməl elə, Peyğəmbərin sünnəsinə əməl elə, bir də şeyxeynin yolu ilə ged, birinci, ikinci xəlifənin yolu ilə ged. Ali Aleyhisselam cavabı budur olara ki, Qurana və sünnəyə əməl eləyəcəyim şəksizdir. Qurana da əməl eləyərəm kitabullaha. Peyğəmbər salavatullahın sünnəsinə də ki, bunu məndən yaxşı bilən yoxdur. Və bir də öz istihadımla, öz rəyimlə, nəinki şeyxeynin yolu ilə. Və bunu ilə başa saldı ki, şeyxeynin yolu da düz yoldur. Və bu səbəb oldu ki, Həzrət Əli Aleyhisselamı üçüncü xəlifə seçmədilər. Halbuki, xilafət onun haqqı idi. Bəşəriyyət o gündə, Peyğəmbərin dövründə də, əvvəlki Peyğəmbərlərin dövründə də, İmam Hüseyn Aleyhisselamın dövrü və indiki dövrdə də hələ də xoşbəxtliyin nədə olduğunu anlamayıb. Sanki elə düşünür ki, insanları idarə etmək qabiliyyəti, var dövlət sərvət əldə etmək bacarığı, kimlərinsə üzərində ağalıq etmək xoşbəxtliyidir. Bəşəriyyət indi də bunun üstündə qırır bir-birini. Həqiqi xoşbəxtliyin nə olduğunu bilmir. İmam Hüseyn Aleyhisselamın əzan məclisləri o qədər dəyərlidir ki, onu başa düşüb, anlayıb o məclislərdə oturan və o məclislərin feyzini əldə edən insan bunu dünyaya dəyişməz. Dünən də qeyd elədik o fəqirin misalını. İmam Sadiq Aleyhisselam deyir, sənə dünyanı versələr dönərsən məhəbbətdən deyir, xeyr. Çünki onun feyzini ləzzətli başa düşür. Həzrəti İmam Sadiq Aleyhisselamın yanına bir nəfər gəldi, dedi, ağa mən istəyirəm evimdə İmam Hüseyn Aleyhisselam üçün bir məclis təşkil edeyim, əzadarlıq məclisi. Dedi, nə gözəl iş görərsən. Dedi, ağa istəyirəm siz də dəvət edeyim, o məclisdə iştirak eləyəsiniz. Çıxdı, gəldi. Günlü vaxtını dedi, başladı hazırlıq görməyə məclisə. Hazırlaşdı, əlindən gələn imkan qədər ehsan elədi, məclis oldu, Rozaxan gəldi, oturdu, məclis baş tutdu, bu da xidmətdədir insanlara. Vaxtı gözü gözlədi, məclisin bir tərəfindəki İmam Sadiq Aleyhisselam gələr məclisə, məclis bitdi. Üstündən bir neçə gün, bir vaxt keçdi. Gəldi İmam Sadiq Aleyhisselamla görüşəndə dedi, ağa, çox gözəl məclis təşkil elədik. Amma sizi çox gözlədik, siz gəlmədiniz məclisə. İmam Aleyhisselam dedi, bilirəm məclisin əzəmətini gördüm. Və biləsən ki, mən o məclisə gəlmişdim. Dedi, ağa, niyə xəbər eləmədin? Çıxıb qarşılayardım səni, yuxarı başda əyləşdirərdim, çox gözlədim. Dedi, gəldim, elə qapıda oturmuşdum. Çox giley güzar elədi ki, imama mən gərək bilərdim, yaxşı olmadı, siz gərək məclisin yuxarı başında əyləşərdiniz. İmam Sadiq Aleyhisselam baxdı ona, dedi, mən gəldim məclisə, daxil oldum, qapının ağzında baxdım ki, məclisin yuxarı başında anam Fatıma-i Zəhra əyləşib, ona görə də elə qapının ağzında oturdum. Bu məclisləri biz sıradan bir şey hesab eləməməliyik, bu sıradan bir məsələ deyil. Biz bir mənalı şəkildə yaşadığımıza görə deyirik ki, xoşbəxtlik elə buradadır, insan saadəti buradadır. Çünki insan yeganə varlıqdır ki, Allah insan barəsində ən gözəl şəkildə onu xəlq etdim cümləsini işlədir. Onun daxili çirkinliklərdən paklanması əsasən Əhl-i Beytə məhəbbət yolundan keçir. Təəssüflər olsun ki, çoxları elə başa düşür ki, Aşura ancaq səsküydən ibarətdir. Aşura ancaq yüksək səslə şuar verməkdən ibarətdir. Bu da Aşura məktəbinin bir hissəsidir, amma Aşura təkcə qışqır-bağırdan ibarətdir. Xoşbəxtliyin nə olduğunu başa düşən insan Aşura adına, İmam Hüseyn adına olan məclisin bir kənarında oturub o məclisdən feyz aparmağın nə dərəcədə fəzilətli olduğunu da anlayır, başa düşür, bilir.
dünya Peygamberin ve Hz. Ali Aleyhisselam'ın timsalında ədalətli hökumət görüb, qısa müddət də olsa görüb və bunun haqqında kifayət qədər təhlillər, tarixi təhlillər aparılıb ki, həmin dövrdə idarəçilik necə olub, hansı həddə olub. Xüsusən Peyğəmbərin və Hz. Əli Aleyhisselamın idarəçiliyində, xilafəti dövründə. Onlar bahalı geyimləri, əmlakları və başqa dünya naz neymətlərinə görə hörmət qazanmamışdılar ki, bunları itirəndə də hörmətdən düşsünlər. Onlar qəliblərin fatihidilər, qəliblərə nüfuz etməyi bacarmışdılar. Ona görə də illər örtdüyücə qəliblərdə yaşayırlar. İllər örtdüyücə İmam Hüseyn Aleyhisselamın əzam məclisi zaman-zaman müxtəlif təziqlərə məruz qalsa belə yenə də yaşayır. Biz bunu ona görə demirik ki, İmam Hüseyn Aleyhisselamın məclisləri əzəmətlidir, filandır. Ona görə deyirik ki, bu məktəbi yaşadan fərdlər deyil, bu məktəbdə ilahi bir nəzər var. Necə Həzrət İbrahim Aleyhisselam oda atılanda Allah biz oda əmr elədik ki, İbrahim üçün sərinlənmə, rahatlıq, salamatlıq yerinə çevril. Bu bir möcüzə idi. İmam Hüseyn Aleyhisselam orada sağ qalmağı təcrid eləmədi, özünə təyin eləmədi, seçim eləmədi. İmam Hüseyn Aleyhisselam Allah yolunda canını fəda etməyi seçdi və Allahın da bu hadisədə ən böyük möcüzəsi o hadisənin o gün bugün diri qalmasıdır. Və bunu ilə hər hansı bir formada kimlərsə mübarizəyə qalxa bilməzlər. Qalxsalar belə məğlubdular. Çünki bu Allahın vədəsidir. Şəxsiyyət Allah yolunda ixlasla hər şeyin qurban verib, Allahın hüdudların müdafiə eləyib, Allahın dinin müdafiə eləyib. Bu Allahın vədi və möcüzəsidir ki, il bə il, əsir bə əsir İmam Hüseyn Aleyhisselamın məktəbindən təzə mətləblər bəyan olunur bəşəriyyətə və insanlar kütləvi şəkildə əzadarlıq edirlər. Bizim hər zaman istəyimiz bu olub ki, illərdir bu əzadarlığı yaşadan Azərbaycan xalqı da İmam Hüseyn Aleyhisselamdan öyrəndiyi dərsləri öz həyatında tətbiq eləsin. Bizim müharibə şəraitində olan bir dövlət kimi şəhadət ruhiyyəsinə, şəhadət fəlsəfəsinə daha çox ehtiyacımız var. Onsuz da bu xalqın zatında, daxilində, ruhiyyəsində, həyat tərzində bu var. Biz hər ötən zamanda şəhidlər veririk. Vətəni, torpağı, dəyərlərin mübarizəsi yolunda. Bu şəhidlik məktəbinin mehvəri Kərbəla hadisəsidir. İmam Hüseyn Aleyhisselamdır. İmam Hüseyn Aleyhisselam bütün vasitələri kənarlaşdırdı. Allahın huzurunda ixlasla bütün vasitələrdən kənar bir şəkildə tək tənha öz sadiq vəfadar yaru ənsarı ilə məhdud sayda insanlarla həqiqi yaşayışın nümunəsini qoydu canı bahasına və bütün bəşəriyyət öyrətdi ki, bu elə bir nümunədir ki, qiyamətə qədər yaşayacaq və belə bir dediyi sözlərdən biri də buydu ki, mənim kimi təfəkkürdə olanlar, məni kimilər, Yezid kimilərə beyət eləməzlər. Zülmün zirvəsini göstərdiyi kimi, haqqın da zirvəsini göstərdi və haqqın zirvəsində durduğunu bəyan elədi. Odur ki, Allah onun şəhadəti ilə bütün bəşəriyyətə bir tərpəniş, zülmə qarşı dirəniş mesajı verir. Bu da onun əzadarlıq məclisləri ilə, əzadarlıq qurulan məclislərlə daha da əzəmət tapır. Kimlərsə onun əzadarlıq məclisi ilə hansısa bir formada mübarizə aparırlarsa da belə tarixdə onların müvəffəq olması qısa bir zaman keçir. Və daha sonra bu qadağalardan sonra bu məktəb daha da əzəmət tapır. Mən fürsətdən istifadə eləyib bizim əziz qardaşlarımıza, əziz İmam Hüseyn əzadarlarına
yaxınlaşan Aşura ərəfəsində, Aşura günündə, Aşura gecəsində, Məhərrəm günlərində İmam Hüseyn əleyhissalamın əzan məclislərini yaşatdıqlarına görə onlara Allahdan ən ali dərəcədə mükafat istəyirəm. Fərd olaraq əzadarlığı yaşatmaq özü bir insan üçün neymətdir. İmam Hüseyn əleyhissalamın adını zikir eləmək ki, Allah bu fürsəti verir bir insana, onun adını eşitmək, onun adını tutmaq, qəlbində ona qarşı narahat olsun bir insan, bu insan üçün artıq bir fəzilətdir, bir neymətdir. Amma biz dünyanın bugünkü mənzərəsinə də diqqətlə nəzər salmağı bacarmalıyıq. Bizim sözsüz ki, əməllərimizdə ixlasla bərabər həm də uzaq görənliyimiz və bəsirətimiz olmalıdır. Biz düzgün yanaşmağı bacardığımız halda işlərimizdə daha da müvəffəq olub, Aşura hadisəsinin əsl mahiyyətinə təkan vermiş olaruq. Adətən, böyük güclərin toqquşduğu ölkələrdə çox böyük hadisələr baş verir. Bu, bəzən həmin xalqların iradəsindən asılı olmayaraq baş verir. O xalqlar bu müsibətlərdən daha az itkiylə çıxırlar ki, onlar müdrik xalqdırlar, uzaq görən xalqdırlar, öz ənənələrinə sadiqdirlər, birlikləri var və müstəqil azad ruhiyyə malikdirlər, qərarları özləri verməyi bacarırlar. İstənilən halda İmam Hüseyn əleyhissalamın əzadarlıq məclislərinə hər hansı bir formada müdaxilə və yaxud da qadağa təbii ki, səbəblər olmadan mümkünsüz görsənir. Məlum səbəb ətrafında baş verirsə həmin o qadağalar, bunun ətrafında düşünməyə dəyər və biz maksimum diqqətli olmalıyıq. Hesab edirəm bu günlərdə bizi sevən, daha doğrusu sözümüzü eşidən və İmam Hüseyn əleyhissalama məhəbbəti olan hər bir kəsdən ricamız, istəyimiz odur ki, son dərəcə bu məsələlərdə həssas olaq və maksimum çalışaq, hər hansı bir formada təxribatlara uymayaq, xüsusən də dövlət qurumları ilə, polislə qarşı durmadan bacardığımız qədər çəkilək, amma eyni zamanda İmam Hüseyn əleyhissalamın hərəkatını özümüzə minnət bilək ki, Allah bizdən onu diri saxlamaq istəyib. Bu minnət bizim üçün bir lütf və şərəfdir. Bu bizə minnətdir. Bu Allahın vədəsidir ki, bunu heç kim aradan apara bilməz. Eyni zamanda biz adımızı o dəftərə yazmaq istəyirik. Bizə bir minnətdir. Bu minnətin özü də bizim üçün şərəf və ləyaqət olmalıdır. Ucalıq gətirməlidir bizə. Nəinki kimlərinsə əlinə oynamaq, nəinki hansısa bir formada Aşuranın məcrasının kimlərsə tərəfindən başqa istiqamətə dəyişilməsində biz də rol alaq. Ki, bu məsələdə çox diqqətli olaq. Ağıllı insanlar heç vaxt Aşura ilə və Kərbəla müsibəti ilə İmam Hüseyn əleyhissalamın məktəbi ilə mübarizə aparmağa qalxmayıblar və bu mübarizənin sonunda yaxşı nəticələrin onlar üçün olmayacağını mütləq görüblər. Bizim bugünkü vəzifəmiz ayıqsayıq olmaq və bəsirətdə olmaqdan ibarətdir. Çünki İmam Hüseyn əleyhissalam bizə ümum bəşəri bir dərs verib. İmam Hüseyn əleyhissalam öz yanında olanları bizə elə tanıtdırıb ki, onlar nə qədər itaətkar və vəfalıydılar. Heç biri İmam Hüseyn ağadan qabağa keçmədi. Heç biri ondan icazəsiz bir addım atmadı. Hətta İmam Hüseyn ağanın öz qardaşı oğlu var idi, yeniyetmə Həzrəti Qasim, İmam Həsən ağanın yadigarı. Aşura gecəsində İmam Hüseyn ağa əshabla söhbət eləyirdi, müəyyən məsələlər aydınlaşandan sonra onlara bildirdi ki, elə isə sizə bir müjdə verim, sabah sizin hər biriniz bu çöldə şəhid olarsınız. Bu gecə sizin son gecə özüdür. Həzrəti Qasim dayananların sırasında arxada əyləşmişdi, ya dayanmışdı. Baxdı, hamı danışdı, müəyyən məsələlər dedilər, müəyyən
formada öz sədaqətlərini göstərdilər. İmam Hüseyin ağa şəhadət xəbərini verəndən sonra Hazreti Qasım ədəblə icazə aldı. Dedi, əmican, onlar bir söz deyim. Dedi, buyur, gözümün nuru. Hazreti Qasım dedi, əmican, sabah qeyd elə düz hamı şəhid olacaq. Mən də şəhid olaram sabah. 13 yaşında bir yeni yetmənin Aşura gecəsində İmam Hüseyin ağadan soruşduğu bir sözdür. İmam Hüseyin ağa deyir, bəli. Deyir, sən şəhadəti nədə görürsən? Hazreti Qasım deyir, mən şəhadəti baldan da şirin görürəm. Bu cavabdan sonra Hazreti Əbu Abdullah aleyhisselam deyir, bəli, sən də şəhid olarsan, amma sənin şəhadətin başqalarının şəhadətindən fərqlənər. Aşura günü Hazreti Qasım döyüşə gedəndə onun əyninə zireh tapmadılar giyinməyə. Yeni yetmə 13-14 yaşında bir cavan, təbii ki, canı cüssəsi imkan vermədi hansısa bir formada zireh geyinib döyüşə gedə bilsin. Çılpaq bədənlə, yəni paltarda, zirehsiz getdi döyüşə. Deyirlər, Hazreti Qasım bir müddət döyüşəndən sonra onu torpağın üstünə yıxanda əmisini səslədi. Bu əmican sədasına İmam Hüseyin aleyhisselam gəldi onun başının üstünə. Hazreti Qasım deyirlər, çırpınan bir quş kimi İmam Hüseynin qucağında şəhadət məqamına yetişmək ərəfəsində de İmam Hüseyin aleyhisselam baxdı ona, dedi, qardaşımın oğlu, mənim üçün çox çətindir ki, səni bu vəziyyətdə görüm, amma sənə yardım edə bilməyim. Bu İmam Hüseyin aleyhisselamın Kərbəladakı tənhalığından xəbər verir. Allah bizi Hazreti İmam Hüseyin aleyhisselamdan ayrı salmasın. İlahi səni and verir İzzəti Cəlalova bizi Qurandan və Əhl-i Beytdən ayrı salma. İlahi Pərvərdigarı səni and verir böyülük və bizi Kərbəla hadisəsini düzgün başa düşənlərdən qərar ver. İlahi Pərvərdigarı xəstələrimizə Əhl-i Beyti xatir, İmam-ı Səccad aleyhisselama xatir, şəfai acil inayət elə. Ömrümüzün axırına qədər bizə halaldan bir minnət, ruzu mərhəmət elə. Bizi dünyadan imanla apar. İlahi Pərvərdigarı riyadan, kibirdən, təkəbbürdən, özbaşnalıqdan, nəfs-i əmmarənin, şeytanın şərrindən bizi uzaq elə. İlahi işğal altında olan torpaqlarımızı Qarabağın azadlığın bizlərə nəsib elə. İlahi Pərvərdigarı şəhidlərimizi Kərbəla şəhidlərinə qonaq elə. İlahi ya Rabbi, sənə and verir İzzəti Cəlalova zindanda olan, nahaqdan zindanda olan qardaşlarımızın tezliyi ilə qapılarını aç, özlərinə, ailələrinə səbir təskinliyi yata elə. İlahi Pərvərdigar, iltimas eləyənlərin dualarını qəbul elə. Bizi bu dünyada və ahirətdə Qurandan və Əhl-i Beytdən ayrı salma. İmam Zaman ağanın nazənin qəlbin bizlərdən razı və xoşnud elə. İmam Zaman ağanın zuhurun təcil elə. Bizi o ağanın həqiqi əskərlərindən, yar ənsarından qərar ver. Və səlamu aleykum və rəhmətullahi və barakatuhu.